qələbə münasibəti ilə təbrik edirəm. Oyunla bağlı düşüncələrini bölüşərdi Zəhmət Omuza. Thank you so much. It was a very important game. We want this 3 points so much. We work hard for this and everything is in our hands now. We keep push and work hard and everything going to be okay. Təşəkkür edirəm. Bu qələbə üçün çox üzərimizdə çalışdıq. 3 xal qazanmaq istəyirdik. Hal-hazırda 3 xal qazanmışıq. Hər şey yenə öz əlimizdədir. Qalır növbəti oyuna hazırlaşmaq. Oyuna da hazırlaşacağıq, çalışacağıq, maksimumumuzu verərək ki, yaxşı nəticə qazanaq. Yəqin ki, paralel olaraq keçirilən oyunlardan da xəbəri var. Sabah hazırda 2-0 hesabı ilə Sumqayıtla qarşılaşmada irəlidədir və əgər bu nəticə ilə görüş başa çatarsa, komandamız ikinci pilləyə yüksələcək. Bununla bağlı nələr deyə bilər? I hear the result now from you. I'm so happy that we are now in the second place, but we need to focus to ourselves and to win the next game and to reach the target. Sizdən eşidirəm bu bir oyunun nəticəsini. Sevinirəm ki, hal-hazırda komandamız ikinci yerdədir. Hal-hazırda öz oyunumuza, özümüzə köklənməli, konsentrasiyalı olmalıyıq və növbəti oyuna hazırlaşmalıyıq. Son bir sual daha vermək istəyərdim ki, 2024-cü ildə zədədən çox əziyyət çəkdi və ilk dəfədir ki, əsas heyətdə oyuna başladı. Birinci qolda açar ötürməni etdi, ikinci qolunda müəllifi oldu. Uzun müddət sonra özünün start heyətindəki performansını necə dəyərləndirir? Yeah, it was a long time I was outside. I worked so hard, but now I am healthy, I'm good, thanks God. And the goal is important, but the more important, most important thing is that we won today, and thanks for all the staff, the players. We push ourselves until the limit, thanks God. Əlbəttə, uzun müddət zədədən əziyyət çəkirdim. Buna baxmayaraq, artıq tam bərpa olunmuşam, sağlamam və qol vurmağım sevindirici halda, amma bundan da önəmli komandanın qələbə qazanmasıdır. Hal-hazırda hamımızla bərabər növbəti oyuna hazırlaşmalıyıq.